Bəs necə oldu ki, İran yüzlərlə kilometr məsafədən gələn hücumu görmədi və qarşısını ala bilmədi? Cavab İsrailin kəşfiyyat xidməti Mossadda gizlidir. İsrail bu əməliyyatda çoxsaylı Mossad agentinin iştirak etdiyini açıqladı. Yayılan görüntülərə və iddialara görə agentlər İrana sızaraq kritik obyektlərin vurulmasında mühüm rol oynayıb. Hətta bəzi hədəflərin Spike tank əleyhinə raketləri ilə yaxın məsafədən vurulduğu ehtimal edilir. Bu isə agentlərin İranın ən həssas obyektlərinə demək olar ki, bir neçə kilometrə qədər yaxınlaşa bildiyinə işarədir. Hücumlar nəticəsində İran tərəfi ciddi itkilər verdi. Aralarında yüksək rütbəli şəxslərin də olduğu onlarla vətəndaşı həlak oldu. İran illərdir qurduğu strateji strukturunu demək olar ki, tamamilə itirdi. Buna cavab olaraq İran da İsrailə zərbələr endirdi. Bəs bütün bu yaşananlar fonunda növbəti addım nə olacaq? Bölgədəki ən son və dəqiq məlumatları əldə etmək üçün Operativ Məlumat Mərkəzini sosial media hesablarımızda izləməyi unutmayın.